Selamun Aleyküm herkese. Allah'ın izniyle Medine şehrine gelip çatdıq. Bura bizim qaldığımız oteldir. Yani çok belə güzel yerdədir. Hərəmin bir yaxınlığındadır. Burada bizim oteldə tək Azərbaycanlılar deyil, həmçinin Özbək, Qazaq, hər millətdən Hüsamın bacı və qardaşlarımız yerində. Ümumiyyətlə, şəhər çox sakit və çox da gözəl bir yerdir, həqiqətən deyə. Hər baxımından, məsəl üçün, həm istəyirsən sərinlik baxımından olsun, həm təmizlik baxımından, küçələr çox təmizdir. Qiymətlər, qida qiymətləri belə münasib. Yəni, çox belə ucuz da deyil, amma normaldır. İstənilən qiymətdə yeməklər var, hər kitdə, hər çeşiddə. Türk yeməklərinə uyğun da var, Azəri yeməklər də var, Ərəb yeməklər də var. Hər cümlə yeməklər tapa bilərsiniz burada. Hər şeydən əvvəl isə ən əsası buranı gözəlləşdirən əlbəttə ki Peyğəmbər sallallahu məzarının burada olmasıdır. Onun paç qəbri buradadır. İnşallah hərəmə doğru gedəcəyik. Hərəmə doğru gedərkən burada mağazalarda sizə göstərim. Belə gözəl sərgəlidir. İraqdan fərqli olaraq burada sərgəlilik çox gözəldir. Və yol qırağında da hər cür belə dönərlərə, burada dönərlər var, belə meyvə şirələrinə, hər bir şeyə istədiyinizi ala bilərsiniz. Yəni, bura həm münasib qiymətdədirlər, həm də ağız dadınıza uyğun yemələr. Ha, burada belə bildiyimiz kimi Ərəbistan xurması ilə məşhurdur da. Burada da hər çeşiddə xurmalar, şirniyyatlar, hər bir şey ala bilərsiniz. Kofelər çox belə sərgəli şəkildədir. Yolda da gördüyümüz kimi hər millətdən Özbək, Qırğız, Qazaq, İndoneziyalı, Maleziyalı, hər millətdən var burada. Buradan Peyğəmbər Səlavatullahın hərəmi görüşür. İnşallah indi yaxınına doğru gedəcəyik. Gecə olmasına baxmayaraq, hava nə soyuqdur, nə istidir. Yəni, normal temperaturdur. Əslində, Ərəbistan istiliyi ilə tanınır, amma yay aylarında bu çox isti olur. Qalan aylarda, məsələn, qışda bizim yazımız kimi olur buralar. Hal-hazırda da burada yaz havasıdır. Təxminən 29 dərəcə Selsi var. Bunlarda pul vahidi realdır, ərəb realdır. 1 dollar 3.75 ərəb realına bərabərdir. Yəni, münasibdir demək olar ki, çox da belə bahalı da deyil, çox ucuz da deyil, yəni normal qiymətdir. Burada belə marketlərə də rast gələ bilərsiniz. Market qiymətləri də, yəni, inşallah bir gün onu da göstərərik, normal qiymətlərdir, çox da bahalı da deyil. Üzümlər, bananlar, almalar, ananas, hər çeşid. Burada xüsusilə də bu qarpızlar var. Qarpızlara xüsusilə buranın mövsümü qarpızıdır. Bura üçün yəni bizim bildiyimiz normal qarpızlardan deyə bunlarda biraz soğun rəngdə ağ rəngə bənzəyən qarpızlar olur burada. Bu gəldikcə belə bir şeyə rast gəldik. Ərəbistanın demək olar ki 90% dağlar, daşlar, yəni və yaşayış binaları da Ərəbistanın, məsəl üçün, paytaxt şəhərlərindən və əsas şəhərlərindən başqa, məsələn, Mədinədir, Məkkədir, sonra Ciddədir. Bunlardan başqa kənar yerlərdə qalan, məsələn, yol qırağı olan kəndləri olsun, şəhərləri olsun, bunlarda çox belə, necə deyim sizə, hündür mərtəbə bina demək ki, sıfır səviyyədədir. Yalnız bir mərtəbədən ibarətdir və yaşayış səviyyəsi də demək olar ki, sıfır səviyyədə məskunlaşma çox aşağıdır. Məsəl üçün, bir kənddə 10 ev var idi, 15 ev var idi, belə. Biraz qəribə gəldi, indi bilməm, bəlkə də indi
diğer şehirlerinde, büyük şehirlerinde çok əhali. Ama gördüğüm kadar yol qırağı olan hiçbir şehir ve kendinde uzak başı 20-30 tane ev var idi. Yani ondan çok ev yok idi. Burası artık Peygamberin Peygamber sallallahu aleyhi ve bunlar Peygamber sallallahu aleyhi ve olan bir çardaklar olur. Şemsiye deyirlər Türkler. Ərəblərdə də səfəmiz şəmsiyə deyilir bunlara. Bunlarda yayda xüsusilə də insanları gündən qorumaq üçün Peyğəmbər sallallahu məscidinin günbəzdə yaşayan rəhbəri və Peyğəmbər sallallahu minarələridir. Bildiyimiz kimi Məkkədə Peyğəmbər sallallahu qəbul eləmədilər. Ona zülümlər elədilər. Ona göre de Peygamber sallallahu Mədinəyə geldi. Daha doğrusu ilk olarak Mədinə cəmaatı geldi Peygamber sallallahu ki sənin bizim şəhərdə yaşamağını istedik. Mədinənin adı ilk adı Yəsrib oldu. Yəni Yəsrib Peygamber sallallahu bura gələnə qədər olan adı idi. Peygamber sallallahu gəldikdən sonra adı Yəsrib oldu. Mədinə oldu daha doğrusu istəyirəm. Mədinə də bildiğimiz kimi şehir demektir. Mədinətun Nəbi, yani Peygamber şehir deyirlər bura. Buradan bir indi inşallah hərəmin içine gelin. Peygamber sallallahu müqəddəs hərəm. Həqiqətən burada elə bir hava var ki, necə deyim sizə, insan bir anlıq hayatın durduğunu düşünür. Yani buranın olan ababası. Baxın, her milletten insan var burada, her milletten. Burada artık varlıdır, kasıbdır söhbəti. Və yaxud da ki, necə deyim sizə, ərəbəm, Afrikalıyam, Azərbaycanlıyam, Türkəm söhbəti yoxdur. Ham bərabər. Hamı sülh şəraitində, mehribançılıqla yaşayır burada. Peygamber sallallahu məscidinin həyətidir. İnsanlar yapıda namazlarına qalırlar. İraqda olan sərin keçilərdən burada da var. İraqda oranın havası daha quru olduğu için ora adətən bu hava pərlərinin içərisində şımaklar olurdu, oradan su vururdu. Ama burada hava mülayim olduğuna göre o kadar da yani ihtiyaç duymurlar ona. Burada Peygamber sallallahu bugün de gördüğünüz yer Peygamber sallallahu məscidinin sərgisidir ki, çox ehtimal ki, yəqin orada şəkillər falan nümayiş olunur. Belə güllə tə formasında tikiblər burada çardaqları. Ümumiyyətlə, Ərəbistanda hündür bina demək olar çox azdır. Yəni, baxın, bundan hündür bina yoxdur. Dağlıq zon olduğuna görə də bəlkə də bura çox hündür bina tikilmir. Demək olar ki, bundan hündür bina görmədim mən burada. Buradan Peyğəmbər sallallahu məscidinin içərisinə girirlər. İndi Peygamber sallallahu aleyhi ve sellem günbəzini axtardım, görüm, haradan görüşürüm. Ve bu da yuxularda görmək istediğimiz Peygamber sallallahu aleyhi ve sellem. Xəkərəmi.